Oktyabrın 21-də Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Məşğulluq Agentliyinin Mərkəzi Kariyera Filialı tərəfindən Xəzər Universitetində Kariyera Mərkəzlərinin İnkişaf Strategiyası konferansı keçirilib. 36 ali təhsil müəssisəsindən nümayəndələrin iştirak etdiyi konferansın əsas məqsədi kariyera planlaması və kariyera mərkəzlərinin inkişafı istiqamətində aparılan islahatları təbliğ etmək, məzunların əmək bazarına inteqrasiyası istiqamətində yerli və beynəlxalq təcrübələrlə tanış olmaq, onların tətbiqi mexanizmlərini formalaşdırmaq, ali təhsil müəssisələrinin nüfuzunun yüksəlməsində kariyera mərkəzlərinin rolunu nəzərdən keçirməkdir. Bu istiqamətdə bizim universitetlərdən bugünkü konferansımızın da əsas məqsədi ondan ibarətdir ki, kariyer mərkəzləri arasındakı əlaqələrin gücləndirilməsi, əmək bazarına keyfiyyətli belə deyək, tələbələrin ötürülməsi məqsədi ilə kariyer mərkəzləri hansı işləri görə bilər və Dövlət Məşğulluq Agentliyi olaraq biz hansı dəstəyi göstərə bilərik, bir fikir mübadiləsi üçün bir zəmin yaratmaq məqsədi güdür bu konferans. Və konferansımızın iki paneldən ibarət olacaq və əsas panelimiz kariyer mərkəzlərinin əhəmiyyəti ilə bağlıdır. İkinci panelimiz isə daha çox strateji alətlər, yəni kariyer mərkəzlərini hansı formatda inkişaf elətdirə bilərik ki, universitetlərin nüfuzunun artırılmasında onlar dəstək olsunlar. Əsas məqsədimiz, yəni əsas belə deyək, alətlərimiz, panelimizin mövzuları bundan ibarət olacaq. İlk dəfə olaraq Xəzər Universitetində kariyera mərkəzi 1999-cu il noyabrın 1-də Amerikanın Avrasiya fondu tərəfindən yaradılmışdır və sonradan da Avropa Komissiyasının bir sıra layihələri ilə biz həmin kariyer mərkəzinin inkişafına deməli dəstək almışıq və hal-hazırda yenə də müəyyən boşluqlar var və biz onun üzərində işləyirik və bugünkü konfransda müzakirə ediləcək belə mühüm məsələlər ümid edirəm ki, yaxşı nəticə verəcəkdir və hər birimiz üçün faydalı olacaqdır. Ona görə mən hər bir iştirakçıya burada uğurlar arzulayıram. Qeyd edək ki, agentliyin bu istiqamətdə ciddi islahatlarından biri olaraq mərkəzi kariyera filialı yaradılıb və filial tərəfindən müxtəlif layihələr həyata keçirilir. Yeni mexanizmlər formalaşdırılır.